Salam əziz qardaşlar, əziz izləyicilər, əziz dostlar. Əziz dostlar, əziz qardaşlar. Buyurun baxın, bax belə 120 baş təmiz tatallar cinsi. Boğaz şəhlər çıxdı satışa. Bu heyvanın tərifə heç bir ehtiyacı yoxdur. Bilən bilir, sortdan da anlayışı olan bilir nə sortudur. Dümboz kərə, qurt qulaq, bax belə dəvə qulaq, təmiz tatallar cinsi. 120 baş heyvandır əziz qardaşlar. Heyvana da bir baxın, dəyər verin. Qapısına yaxşı heyvan almaq istəyənlər, bax belə qurt qulaq heyvan almaq istəyən varsa, əlaqə saxlasın qadına. Ba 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 ba. Tam ətraflı çəkəcəm. Baxın. Qardaş, bax. Bunun kimi heyvan indiki vaxtda heç harda satışda yoxdur. Deyirəm, altından da xətt çəkirəm. Kimisə qapısında olar, amma heç kim belə heyvanı satmır. Bu qardaş da xeyir işlə əlaqədar bu heyvanı satır. Yəni satır, yerinin qırağından deyir, bax fermanın qırağından yer satılır deyən, satır verir ona. Yaxşı xeyir işə satır. Allah təki həmişə xeyir iş qismət eləsin hər kəsə. Bax bunun bu yeridir əziz qardaşlar. Gördüyünüz bax o tokçobondan nə başqasının yeridir. Bax oranı alacaq inşallah. Allahın izni ilə qismət olsa qardaş deyir satıb oranı alacağam. Bu heyvanda hamısı birinci qarına boğaz heyvanlardır. Bir 30 dənəsi də yelinlidir heyvanın. Kim istəsə əlaqə saxlasın qardaş. Ünvan da Beyləqan rayonundadır. Beyləqan rayonunda qadına. Göstər heyvan nə heyvandır. Bax qadına. Tam ətraflı çəkirəm bu heyvana, baxın qiymət verin. Şəhlərə bax. Bax yelinlilərinə bax. Göstər nə heyvandır. 30 dənəsi də yelinlidir qardaş. Ey, bax gedənlərə bax, yelinlərə bax. Heç tutmuram, göstərmirəm. Gör siz qıraqdan göstərirəm ki, qardaş, heyvan bir 30 dənəsi yelinlidir qadına. Kim istərsə əlaqə saxlasın qardaş, gəlsin, yığsın, aparsın. Görsən qadına. Bax budur heyvan. Ballar budur. Gözəllik budur.